Kərbəla, biz gedirik vətənə. Yaxşı saxla, babam qonaq bizdə. Ey Kərbəla, biz gedirik vətənə. Yaxşı saxla, babam qonaqdır sənə. Toprağ atda ahistə bas bağrıma. Əziyyət olmasın yorğun bədənə. Toprak atta ahiste bas bağrıma. Əziyyət olmasın yorğun bədənə. Mən Kərbəla babama ağlamadım. Mən Kərbəla babama ağlamadım. Yarasını bu çöldə bağlamadım. Mən gələnə dəfn olmuşdu cənazə. Sən qucaqla, mən ki qucaqlamadım. Ay Kərbəla, şəhidlərə vəl.
vətən sən. Torbağın türbəti, laləli çəmən sən. Anam rubab istir qala bu çöldə. Zəhra ərusinə beytu ləhzən sən. Ay Kərbəla, qəlbimiz dincəlmədi. Ürəkimiz dərdin heç kəs bilmədi. Qarəxtə qonmuşdu göz işimlidən. Ərbəyinə kiçik bacım gəlmədi. Yolum nisə gələ bu sərzəmin.